Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Türkiyə hökuməti ilə Azərbaycan hökuməti arasında tibb sahəsində yardımın göstərilməsinə dair anlaşma sazişini təsdiqləyib. Sənəd 2021-ci ilin martın 31-də imzalanıb. Sazişə əsasən Türkiyə Azərbaycana dostluq jesti olaraq 100 min qutu favipiravir dərmanı göndərəcək. Yardım kimi verilən bu dərman Azərbaycanda səhiyyə xidmətlərinin göstərilməsində istifadə ediləcək. Qeyd edək ki, favipiravir əsasən Yaponiyada qripin müalicəsi üçün istifadə olunan effektiv antivirus dərmanıdır. Bu preparat həmçinin Rusiya, Yaponiya və Hindistan kimi bir sıra ölkələrdə yeni növ koronavirusun müalicəsində də istifadə olunur.